Hər birini salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Deməli, bu videoda danışmaq istəyirəm ki, əksər şagirdlərin riyaziyyatdan nəticələri niyə zəif olur? Biz bilirik ki, riyaziyyat demək olar ki, bir çox şagirdin yaralı yeridir, yəni ölkə üzrə götürsək. Çox şagird, yəni, belə deyək, riyaziyyata olan həvəsi deyim, sevgisi deyim, azdır və riyazi qabiliyyətləri azdır. Bunun səbəblərini burada deyəcəm və eyni zamanda o səbəblərin deyəndən sonra da bəs bunun həll yolu nədir ki, şagirdlər riyaziyyatları daha da yaxşı inkişaf eləsin. O barədə çalışacağım ki, bəzi önəmli məsləhətlərdən verək. Deməli, əziz şagirdlər, birincisi, niyə görə şagirdlərin riyaziyyata qarşı həvəsləri az olur və riyaziyyatı zəif bilirlər? Çünki riyaziyyat əziyyət tələb edən bir elmdir. Yəni, riyaziyyatda siz əziyyət çəkməsəz, onu öyrənə bilməzsiniz. Riyaziyyat əzbərçiliyi sevən bir fən deyil. Yəni, siz hansısa tarixdən nə isə əzbərləyib, ingilis dilindən nə isə əzbərləyib nəticə əldə edə bilərsiniz Azərbaycan dilindən. Amma riyaziyyatdan əzbərlə olmur. Məsələn, tarixdən yenə deyirəm, tarixləri əzbərləyirsən, nə isə əzbərləyirsən və yaxud da, deməli, ingilis dilindən sözləri əzbərləyirsən. Təbii ki, bütün elə, mən demirəm buradan, tarix ancaq elə əzbərlə öyrənilir. Xeyr, elə bir şey yoxdur. Yəni, riyaziyyatda nisbətdə onlarda əzbərləyib nəticə əldə eləmək mümkündür. Amma riyaziyyatda elə deyil də, yəni riyaziyyatda sən nə qədər əzbərləsən də, sənin başın işləmirsə, o riyaziyyatda sən yaza bilməyəcəksin. Yəni, birbaşa insanın başı işləməsə, o riyaziyyatı yaxşı yaza bilməyəcək. Və riyaziyyatın da inkişaf etməsi üçün sən gərək onu çalışasan. Yəni, riyaziyyat nə tələb edir? Sən oturmalısan evdə, çalışmalısan. Bir mənalı şəkildə budur. Başqa cür riyaziyyatı öyrənmək mümkün deyil. Yəni, başın olmasa, bir də sən oturub çalışmasan, riyaziyyat öyrənmək mümkün deyil. Bax, ona görə, səbəb budur ki, ona görə bir çox şagird də özünə əziyyət vermir deyənə, tənbəldir deyənə, bir növ belə deyil, tənbəldir deyənə, ona görə onların riyaziyyat nəticələri də zəifdir. Yəni, bu adam gedib evdə çalışmır, az çalışır, çalışanda da az çalışır, səthi çalışır, özünə əziyyət vermir, onun da nəticəsində riyaziyyat da zəif olur. Riyaziyyat, elə bir iki cümlə deyəcəm, paradoksal bir cümlə olacaq. Riyaziyyat həm bir növ belə deyək, asandır, həm də çox çətindir. Necə yəni? Riyaziyyat, bəli, ilk baxışdan çox çətindir. Yəni, riyaziyyatın belə deyək, dərinliyinə gedəndə çox çətindir. Amma indi baxır o, sizdən tələb olunan nədir? Məsələn, sizdən imtihanlarda, məsələn, buraxılışdır, blokdur, burada sadə şeylər tələb olunur. O səviyyəsi asaddır. Yəni, ümumi bəli, riyaziyyat çox çətin bir elmdir. Yəni, onun getdikcə, onun sonu çox dəryadı çətindir. Axı, sizdən onun o çətinliyi istənilmir, axı, sizdən onun ilkin o forması istənilir. Məsələn, buraxılış imtihanında nə sadə suallar soruşulur, blokda ondan biraz çətin hissə soruşulur. Yəni, baxır o, sizdən nə soruşulur da? Sizdən soruşulan hissəsi rahat olduğuna görə, deməli, siz onu bacara bilərsiniz. Və əziz şagirdlər, riyaziyyatı yaxşı öyrənmək üçün siz disiplinlə hər gün çalışmalısınız. Bax, yanıma şagirdlər gəlir, olsun onlayn, olsun əyani, şagirdlər hazırlayıram. Və bu şagirdlərə baxıram ki, kim çox çalışırsa, onun riyaziyyatı yaxşı olur. Yəni, kim evdə çox çalışırsa, onun riyaziyyatı çox yaxşı olur. Yəni, bu adam bilirsən ki, çalışır. Yəni, tapşırıq verir, tutaq ki, mövzunu izah elədin, sualları izah elədin, bu adam hər birini qeyd eləyir. Yəni, baxırsan ki, bu adamın fikri dərsdədir, dərsə baxır. Fikri dərsdədə birbaşa müəllimi dinləyir, qeydiyyatlar götürür, misalı izah edəndən sonra başa düşmürsə, müəllim, bu niyə belə oldu, soruşur və onun dərslərində fikir versən, o riyaziyyatı yaxşıdır. Yəni, həm tutaq ki, şagirdin özü, burada iki şey də var da, bir var insanın beyni riyaziyyat yönümlü ola, bir də var olmaya. Yəni, bir də var çox çalışan şagirdə ola, iki tipdir. Yəni, bir çox şagirddə müşahidə edirsən ki, yəni bir qismində riyaziyyatları yaxşı işləyir deyənə bunların riyaziyyatı yaxşıdır. Yəni, beyin yaxşı işləyir də, indi bu genetik də ola bilər. Və yaxud da əvvəldən bazası yaxşı ola bilər. Bu formalarla indi gəlib çatıb 10-cu, 11-ci sinifdə bunun riyaziyyatı yaxşıdır. Bu adam az çalışsa da, yəni bacarır da, yəni az çalışsa belə riyaziyyatı, yəni az oxusa belə üstəsindən gələ bilir. Çünki bu adamın beyni yaxşı işləyir riyaziyyata qarşı. Amma eləsi də var ki,
Riyaziyyatları zəifdir. Bunun da bir çox səbəbi ola bilər. Yenə deyim, ya genetikdir, ya da ki, bu adamın əvvəli çox zəif olub, bazası çox zəif olub və az da çalışır. Bu adamlarda riyaziyyat az. Amma tutaq ki, beyni riyaziyyata zəifdir, yəni beyni riyazi tərəfdən zəifdir, amma çox çalışır. Bax, onlar da uğur qazanırlar. Elə əsasən onlar uğur qazanırlar. Yəni, bu adamın riyaziyyatı zəifdir. Adam, şagird, deməli, riyaziyyata qarşı beyni də zəif ola bilər və yaxud da riyaziyyatı əvvəllər olmayıb deyənə, əvvəllər keçməyib deyənə riyaziyyatı zəif. Amma çalışqandır şagird. Ha, bax, bu şagirdlər uğur əldə edə bilir. Bax, bir neçə şagirdimdə müşahidə eləmişəm ki, sentyabrdan bu yana bunlar çalışmırlar, riyaziyyatları zəifdir, çalışmırlar. Amma son vaxtlar imtihanı hiss edib ki, imtihan yaxınlaşır, 2-3 aydan sonra imtihandır. Baxıram ki, şagird çox həvəsli gəlir, nə, sual verir, işləyir evdə və nəticəsində baxıram ki, artım var. Deməli, nə imiş məsələ? Deməli, məsələ çalışmaqdaymış. Yəni, yenə təkrarlayam, bu adam riyaziyyatı zəifdir, özlə deyir ki, mənim Azərbaycan dilim, ingilis dilim yaxşıdır, süperdir, amma riyaziyyatım zəifdir. Bu elə bir 2-3 ayda bunu deyir. Yəni 2-3 ayda bunu deyirdi ki, mən sentyabrdan bunu deyirdi ki, mənim riyaziyyatım zəifdir onsuz. Və baxırdım ki, o adam çalışmır. Çünki nə sual vermirdi, nəsə soruşmurdu, həvəssiz yanaşırdı. Amma son vaxtlar baxıram ki, görüb imtahan yaxınlaşır, daha dərindən çalışır riyaziyyatı, hər dərs diqqəti məndədir. Sual verirəm, cavab verir, mənə suallar verir. Baxıram, riyaziyyatı yaxşılaşır. Deməli, problem nə imiş? Problem onun riyaziyyatı zəif deyilmiş. Problem o az çalışırmış. Yəni, sentyabrda az çalışırdı. Həvəsi yox idi riyaziyyatı qarşı. Az çalışırdı. Ona görə də qəbullanmışdı ki, mənim riyaziyyatım zəifdir. Amma hal-hazırda çox çalışır, riyaziyyatı yaxşıdır. Deməli, məsələ bunun beyində deyilmiş. Yəni, beyin riyaziyyata götürmür deyə bir şey əslində yoxdur. Bu adam az çalışır məsələsi var. Az çalışır. Bax, işin sirri bir dənədir. Siz riyaziyyatı davamlı çalışsanız, o qısa zaman ərzində çox gözəl olacaq. Bax, riyaziyyat zəncirvaridir. O deyir, zənciri qırma. Zəncirvaridir. Yəni, sən riyaziyyatın, belə deyək də, əvvəlindən öyrənsən, belə sistemli şəkildə, disiplinli şəkildə, o çox gözəl də gələcək. Amma sən bir mövzunu öyrənsən, birini öyrənmirsən, bir gün dərsə gəlirsən, bir gün dərsə gəlmirsən, bir gün bu tapşırığı işləyirsən, bunu işləmirsən. Təbii ki, onda birini bilirsən, birini bilmirsən, artıq növbəti bölmələri keçəndə aralarında bağlılıq var, üstə gəlinsində çətinləşdikcə sən həvəsdən düşürsən və deyirsən, riyaziyyat çətindir. Deməli, riyaziyyat çətin deyilmiş, problem səndə imiş ki, sən düzgün istiqamətlə oxumursan, yəni sistemli şəkildə oxumursan, hər gün oxumursan. Bax, riyaziyyat, yenə deyirəm, əziyyəti sevən bir fəndir. Yəni, sən əziyyət çəkməsən, riyaziyyatı öyrənə bilməzsən. Hər gün məşğul olmaq lazımdır riyaziyyatla. Riyaziyyatla hər gün, az da olsa hər gün məşğul olmalısın. Yəni, gündə bir saat məşğul olmaq, yəni, kimin çox vaxtı varsa çox məşğul olsun, o heç. Ən azı deyirəm, ən azı bir saat məşğul olmalısın ki, sənin riyaziyyatın yaxşı olsun. Hələ də gec deyil, əziz şagirdlər. Hələ də gec deyil. Yəni, hələ də gec deyil ki, sən, deməli, imtihana yəni, az qalır da, 2-3 ay qalır. Bax, indi sizə mən bir şagirdim haqqında danışım. Keçəli mənim şagirdim var idi, videoda çəkmişdi, hətta Ümid adında bir şagirdim var idi. Və Ümid elə bir yanvarda gəldi yanıma, sürət qruplarına gəlmişdi Ümid. Sürət qruplarına qoşuldu və 2 ay ərzində nəticəsini demək olar ki, sıfırdan qaldırdı 22-yə. Hətta 22 dənə düzdür yazdı, amma özü də dedi ki, müəllim, 2 dənə də bildiyim şeyi səhv eləmişəm, yəni hesablamada səhv eləmişəm, yəni faktiki 24 dənə. Bilmədiyi bir dənə sual var idi, 25-dən bir dənəsi, 22. Yəni, cəmaat 5 il hazırlaşır, gedir 15 dənə yaza bilmir. Bu adam 2 aya 22. Amma o çox çalışdı həmin o 2 ay. Ümidlə birlikdə video çəkəcəyik. İndi dəvət eləyəcəm, yaxın vaxtlarda video çəkəcəyik, paylaşacam sizlərlə, görərsiniz ki, necə hazırlaşıb. Bax, sürət qruplarına yenə deyirəm, indi sürət qrupları barədə məlumat verəcəm sizə. Sürət qruplarına qoşuldu, bu nəticəni əldə etdi. Və baxırdım ki, bu adam necə çalışır. Məsələn, indi vaxt az idi deyənə, adam gecə-gündüz çalışırdı. Gecə saat 2 idi, 3 idi, bir deyirdim, mənə misal atır, müəllim, bu necə olur? Və yaxud da məndən sınaqların linklərini istəyirdi. Müəllim, filan sınağın linkin atın, bunu yazmışam, izahına baxmaq istəyirəm. Bu mövzunun izahını atın, müəllim, baxım. Yəni, təkcə məndən hazırlaşmırdı da, necə, nə mənada? Yəni, materiallarla hazırlaşırdı. Yəni, dərsdə sualın verdi, təkcə o dərslə kifayətlənmirdi ki, hə, müəllim bunu verib, bəsdir. Xeyr, elə eləmirdi. Nə inirdi? Mən vermişəm, lap gözəl. Sınaqlar başlayırdı işləməyə. Mən, saysız, bizim sınaqlar qrupumuzda var.
O sınaqlar qrupunda bütün mövzulara aid saysız hesabsız sınaqlar var. Onları işləyirdi, onların deməli o sınaqlar qrupunun izahlarına baxırdı. Sonra əlavə mövzu izahlarına YouTube-dan hər bir mövzunun izahını vermişəm, onlara baxırdı. Özündən başlayırdı, təkrarlar testləri işləyirdi. Yəni 2 ayı adam bildiyin köklənmişdi dərsə, başqa heç yerə baxmırdı, gecə-gündüz dərs oxuyurdu və getdi 2 ay içərisində, yəni sıfırdan idi də, hə, çünki demişdi ki, heç nə hazırlaşmamışam da, yəni indiyə kimi oxumamışam. Amma onu deyim ki, bir üstünlüyü var idi ki, riyaziyyatı yaxşı idi, yəni nə mənada? Yəni başı riyaziyyata yaxşı işləyirdi. Onun üstünlüyü idi, yəni başı riyaziyyata yaxşı işləyirdi və bu adam da çalışaraq, çox çalışaraq onu qısa zaman ərzində əldə etdi. Mən indi burada demirəm, heç kim oxumasın, gəlsin 2 aya yaxın oxusun. Xeyr, sadəcə imtahana indi 2 ay yarım qalıb. Mən də demək istəyirəm ki, siz bunun üstəsindən gələ bilərsiniz. Özünüz də gələ bilərsiniz bunun üstəsindən. Tutaq ki, kimsə bacarmırsa, buyurub bizim sürət qruplarına qoşular. Tutaq ki, sürət qruplarına həftədə demək olar ki, bütün günü dərs olacaq sürət qruplarında. 4-5 dəfəsini özüm keçəcəm, 2-3 dəfəsini köməkçilər keçəcək. Əsas hissəni özüm keçəcəm. Və həftənin bütün günü dərs olacaq və orada biz bütün proqramı öyrənəcəyik. Hər proqramı da ən vacib hissələrdə, buraxışa uyğun hissələrini öyrənəcəyik. İnşallah birinci gündən, yəni 16 dekabrdan başlayırıq. Gec olmadan buyurub qoşula bilərsiniz. Yəni, həmin fürsəti istifadə edənlər həqiqətən də nəticələrində artım olacaq. Amma kimlər qoşulmalıdır ora? Məqsədli olanlar, yəni ümid kimi həmin o 2 ay yarımı gecə-gündüz çalışmaq istəyənlər buyurub qoşula bilərlər. Onlar qoşulsalar, həqiqətən də nəticələrində artım olacaq. 15 yazan keçən illəri 15 yazan vardı, nəticəsini 23, 24, 25-ə qədər artıranlar var idi. 20 yazan 25-ə artırmışdı və yaxud da 13 yazan 22 artırmışdı. Bu formada, yəni ümid 0-dan 22 artırmışdı. Yəni, mümkündür, amma gərək gecə-gündüz odaqlanıb o dərsi oxuyasız məsuliyyətlə. Onsuz da həmin o sürət qruplarına çoxluca sınaqlar, yəni sınaqlar qrupunun sınaqları da orada atılacaq. Belə deyək, məqsədi olanlar bu fürsətdən istifadə eləsinlər. Yəni, artıq imtihanlara 2 ay yarım qalıb, köklənin. Bax, kimin riyaziyyatı zəifdirsə, bundan fürsətdən istifadə eləsin. Elə buradan öz şagirdlərimə də deyirəm, mənim indi bu video onlayn şagirdlərim də qulaq asacaq, əyanı şagirdlərim də qulaq asacaq. Bax, kimin riyaziyyatı zəifdirsə, bu son fürsətdir, son şansdır ki, siz, deməli, bu qrup vasitəsilə nəticənizi artırasınız. Qarşınıza məqsəd qoyun, yəni siz bunu bacararsınız. Çox uşağın da problemi ondadır ki, özü özünə qəbul elətdirib ki, riyaziyyatım zəifdir. Əslində, elə deyil. Yəni, bir növ belə deyim də, o beynə nəyi qəbul elətdirirsənsə, onu da qəbul eləyir. Yəni, sən beynə qəbul elətdirsən ki, mən heç nə bilmirəm, təbii ki, sən heç nə bilməyəcəksən. Beyin belə işləyir. Amma sən özünə inansan ki, mən bunu bacara bilərəm, bunu bacaran insanlar var. Və təbii ki, təkcə bunu sözlə yox, əməldə də göstərsən, yəni başlayıb gecə-gündüz çalışsan bu 2 ay yarı əziyyət çəksən, istədiyin nəticəyə əldə edəcəksən. Yenə deyirəm, bunu edənlər var, sübutlar var, deməli sən də bunu bacara bilərsən. Yetər ki, özünə inan və düzgün proqramla çalış və bunu da hər şeyi təşkil edir, sənə imtahana düşən hər şeyi təşkil edirik, sınaqlardır. Məsələn, materialdır, hər şey təşkil edirik, izahlarını da veririk, istifadə edib bundan yararlana bilərsiniz. Yəni, məsələn, sən beyninə qəbul elətdirsən ki, olur, məsələn, insan deyir ki, mən bu misalı edə bilməyəcəm. Misal çox asan misaldır, yəni baxan kimi tapılası sualdır, amma beyninə qəbul elətdirib ki, yox, bu çətin sualdır, eləyə bilmir. Amma halbuki elə bir çətin misal olur, sən özünə inanırsan ki, mən bu nədir ki, bunu eləyə bilməyim. Yəni, çətin misal olsa belə, sən özünə inananda onu həll eləmək həqiqətən mümkündür. Çünki beynin funksiyasıdır. Beyin hər şeyə qadirdir. Yəni, beyin çox şeyə qadirdir. Yəni, bir dənə beynə qəbul elətdirsən ki, mən bunu bacaracam, həqiqətən də bacaracaqsınız. Bunu boş söz olaraq demirəm. Yenə deyirəm, həqiqətən də bu doğru bir, yəni doğru işləyir bu mexanizm. Və təbii ki, çalışmaq da lazımdır. Elə təkcə sözlə yox, çalışmaq da lazımdır. Əziz şagirdlər, yəni, niyə görə, burada elə bir sona gələk, niyə görə əksər şagirdlərin riyaziyyat nəticələri zəif olur? Ona görə zəif olur ki, o şagirdlər az çalışır, həvəssiz çalışır, özünə inanmadan, özünə inanmır. Bax, səbəblər budur. Yəni, az çalışır, həvəsi yoxdur riyaziyyata, düzgün nizamdan işləmir. Bax, ona görə də onların riyaziyyatı zəifdir. Amma, bəs onlar necə aradan qaldırsınlar? Hələ ki, gec deyil, özlərinə inansınlar,
hər gün çalışsınlar. Yəni, riyaziyyatda az çalışdınsa, o nəticə əldə eləmək mümkün deyil. Təmbəl olmasınlar, çox çalışsınlar. Düzgün çalışsınlar, düzgün proqramdan hər gün çalışsınlar, hər gün etsinlər və özlərinə inansınlar, təbii ki, müəllimlərinə inansınlar. O zaman onların nəticələrində kifayət qədər artım olacaq. Bax, mən bunu sizə deyirəm, həqiqətən də olacaq. Hələ ki, vaxta var, hələ ki, gec deyil. Bunu, yəni bu elə bir indiki vaxtdan imtahana qədər olan müddəti uğurlu nəticələr əldə edən şagirdlər var. Bax, onlardan biri də siz olun. Bax, ümid də keçən illəri bu cür videolara baxıb, həvəslənib başlamışdı və o cür nəticəni göstərdi. Eləcə də sizlər də bu videoya baxandan sonra həvəsə gəlin. Bax, kommentdə görəcəm sizin yazıları. Kommentdə yazın, görüm kimlər söz verir ki, bundan sonra bax, dediklərimə əməl edib, sonra da gəlib mənlə bu cür video çəkəcək ki, ümid kimi o cür nəticəni toplayıb. Mən əminəm ki, sizlər onu bacaracaqsınız. Bu formada şagirdlər, mən də sizə maksimum dəstəyimi verəcəm. Sınaqlar çəkəcəm, mövzu izahları ikinci hissəni çəkirəm kanalda yavaş-yavaş. Maksimum belə sözlərlə motivasiya verməyə çalışacağam. Hər tərəfli isə dəstək olmağa çalışacağam. Bir də istəyənlər də bizim sürət qruplarına qoşulub 2 ay yarım ərzində bütün proqramı mükəmməl öyrənə bilərlər. Eləcə də çoxluca sınaq işləmək istəyənlər də sınaq qrupuna qoşula bilərlər. Sabah sınaq qrupu açılır. İstifadə edə bilərlər. Bu da nömrələr yazıb, məlumat alıb qoşula bilərsiniz. Kanala abunə olub yazmağı da unutmayın. Yaxında ümidlə də video gələcək. Onu da izləyərsiniz. Sağ olun, salamat qalın.